Əliyev Ərdoğan Şuşa zirvəsində rəsmi qarşılanma mərasimi başa çatdı. Qeyd edim ki, Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyip Ərdoğan və onun xanımı Əsma Ərdoğanı prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva qarşıladılar. Daha sonra prezidentlər Fəxri Qaravulun önündən keçdilər. Qeyd edək ki, hazırda prezidentlərin birgə görüşü keçirilir. Görüşdən sonra gördüyünüz bu əraziyə gələcəklər və burada hər iki prezident Türkiyə və Azərbaycanın əməkdaşlığına dair müqavilə imzalanacaq. Müqavilədən sonra isə mətbuata birgə bəyanatla çıxış olacaq. Daha sonra prezidentlərin Şuşa şəhərində gəzintisi olacaq. Bundan sonra isə Cıdır düzündə tədbir təşkil olunacaq. Hələlik çatdıracaqlarımız bu qədər. Real TV-ni izləyin, yenidən birbaşa yayımda olacağıq.